İndiyə qədər operativ qərargah tərəfindən mövcud vəziyyət təhlil olunaraq qabaqlayıcı tədbirlərin nəticəsində bizdə yoluxmalar və ölümün sayı başqa ölkələrlə müqayisədə aşağı olaraq qalmaqdadır. Həkimlərin sayı nəticəsində xəstələrin həyatda saxlamaq mümkün olur. Bunu Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov son vəziyyətlə bağlı açıqlamasında deyib, bəzən azalma müşahidə olunsa da növbəti artım əvvəlki artım səviyyəsini üstələyir. Yoluxma sayı da sağalma sayına yüksək olaraq qalıb. Bu tendensiya isə tələb edir ki, yeni qabaqlayıcı addımlar atılsın. O bildirib ki, həkimlər də yoluxmanın qarşısının alınması üçün təcridin çox mühüm olduğunu deyir. Qeyd edək ki, bugünə qədər icazə e-gov.az portalına müraciət edərək hərəkətlərini icazə verilmiş 47 min nəfərin icazəsi artıq ləğv edilib. Müşahidələr və faktlar da göstərir ki, vətəndaşlar özünü təcrid kimi çox vacib bir tələbə əməl etmirlər. Bu istiqamətdə də tendensiya ürəkaçan deyil. Məsələn, aprelin 8-də bir sutkə ərzində 3073 xüsusi karantin rejimi qaydalarının pozuntusu qeydə alınıb. Aprelin 10-da bu göstərici 3112-yə yüksəlib. Aprelin 11-də isə artıq bir sutkə ərzində xüsusi karantin rejimi qaydalarının pozuntusu 3810-a yüksəlib. Bunlardan da 27-si inzibati həbs, biri cinayət işidir. 27 inzibati həbs cəzası göstərir ki, daha sərt məhdudlaşdırmalara gedilməsi məcburiyyəti yaranmaqdadır. İndiyə qədər hökumət sərt məhdudiyyətlərə getmək istəməyib. Ona görə ki, vətəndaşların xüsusi karantin rejiminin qaydalarına intizamla əməl edəcəyinə və sərt tədbirlərsiz də özünü təcridin səmərəsi olacağına inam var idi. Ancaq bugünkü mənzərə göstərir ki, təcrid qaydalarının daha da sərtləşdirilməsi günün tələbinə çevrilməkdədir.